bizim borcumuzdur ki, vətəni qorumaq. Və öz biz, necə deyirlər, vətəndaşlıq borcumuzu yerinə yetiririk. Keçən dəfəlik döyüşdə də ha plan qurulmuşdu. Plan əsasında biz hücuma keçdik. İndi vətəni qoruyan hər bir vətəndaş, hər bir şəxs itkisi də ola bilər, ondan sonra hər bir şey ola bilər vətəni qoruyanda. Düzdür, bizim orada itkimiz oldu, amma biz bu itkini yerdə qoymayacaq. İtkimiz oldu, amma biz bu itkini yerdə qoymayacaq.